Türkiyədə baş verən fəciəbiz əzəldən sonra Azərbaycanda inşa olunan çoxmərtəbəli yaşayış binalarının ekspertiziyası aparılacaq. Yenə sabah bildiririk ki, bu barədə günün səsi infoya hökumətdəki mənbələrdən məlumat dağılıb. Məlumatda bildirilir ki, Baş nazir Əli Əsadovun göstərişi ilə Fövqəladə hallar Nazirliyi və Adət-i qurumlar Bakı şəhərində inşa olunmuş yaşayış binalarının zəlzələyə davamlılığı və yerləşdiyi ərazidəki seismik durumu araşdıracaqlar. Qırmızı rəngli köynə avtomobillə Türkiyəyə yardım kampaniyasına qoşularaq yorğan döşək və digər ləvazimatlar aparan şəxsə avtomobil hədiyyə edilib. konkret.az asxəber.com məsnədə xəbər verir ki, Sərvər Bəşirli adlı şəxs bu gün MTV-də yayımlanan Ümid ilə gəl televiziyasına dəvət olunub. Aparıcı Tarix Əliyev ona yeni avtomobilin alınması üçün yardım kampaniyasını başlatdığını deyib. Verilişə bağlı olan Rusiyada yaşayan iş adamlarından biri Sərvər Bəşirliyə avtomobil hədiyyə etdiyini bildirib. Avtomobilin açarı 1-ci gün Sərvər Bəşirliyə hədiyyə ediləcək.